Azərbaycanlı rəkpə və aktyor Hüseyn Dərya kimdir? Onu daha yaxından tanıyaq. Tam adı Hüseyn Cahangir oğlu Muradov. Məlumatı keçməzdən öncə kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. İndi isə keçək onun haqqında məlumata. Hüseyn Dərya 1975-ci il iyun ayının 29-unda Bakı şəhərinin Bakıxanov qəsəbəsində anadan olmuşdur. İlk təhsilini Nərmanov rayonunda yerləşən 4 saylı fars təmayıldı məktəbdə almışdır. Bu məktəb ona bəzində maraq oyatmışdır. Daha sonra Bakı Dövlət Universitetinə qəbul olmasına baxmayaraq Hüseyn Dəryə təhsildən imtina edərək Qarabağ müharibəsində iştirak etmişdir. 4 il 2 ay hərbi xidmətdə olmuşdur. Hip-hop karyerası 2000-ci ildən başlayır. Hüseyn Dəryə 2 dəfə ailə qurub. İlk həyat yoldaşı Sevda xanımla, 2003 təvəllüdlü Ayşə adlı qızı Heyət Yoğdaşın sona Muradovdan izləyən 2006-cı il təvəllüdlü Cahangir adlı oğlu var. Onun ölümü necə baş vermişdir? 2014-cü il mart ayının 14-də gecə saat 23-raddələrində Bakının Xəzər rayonu ərazisində idarə etdiyi Opel Astra markalı minik avtomobil ilə eyni istiqamətdə hərəkət edən Kamaz markalı maşına çar입ılmışdır. Nəticədə ağır xəsarətlər alan Hüseyn Dəriyə 3 şəhər kliniki xəstəxanasına yerləşdirilmişdir ta ki martın 15-də səhər saatlarında o dünyasını dəyişmişdir. Repçi ilə vidan mərasimi Yasamalda Hüseyn Dəryanın bacısının evində keçirilmişdir. Vidan mərasimində Hüseyn Dəryanın yaxınları, ailə üzvlərilə yanaşı sənət dostları və həmkarları da qatılmışdılar. Onun uzun illər aralarında münaqişə olan anarlar Nağalbaz da mərasimə qatılmışdır. Hüseyn Dəryab Bakıxanov qəsəbəsindəki qəbristanlıqda dəfn edilmişdir. Allah rəhmət etsin.